Bildiyiniz kimi, yaşa görə əmək pensiyası, əmək pensiyaları haqqında qanunun 7-ci maddəsi ilə tənzimlənir ki, müvafiq yaş həddinə çatmış şəxslər fərdi hesabın sığorta hissəsində qeyd alınan pensiya sığorta kapitalı minimum əmək pensiya təminatına imkan verdikdə sığorta stajından asılı olmayaraq, əgər bu pensiya təminatına imkan vermədikdə isə 25 il sığorta stajı olarsa, həmin şəxslərin yaşa görə əmək pensiyası almaq hüququ var. Az öncə qeyd etdiyimiz kimi ya 25 il sığorta stajı olmalıdır, ya da 40.320 manat sığorta kapitalı olarsa yaşa görə əmək pensiyası təyin olunur. Vətəndaşın dediyinə görə, yəni onun 25 ilinə az bir, belə deyək, əgər bundan sonra da belə fərqi yoxdur, yaşa görə əmək pensiyası hüququ bugün yaranıbsa, fərq etməz. 6 aydan sonra belə, 1 ildən sonra belə onun o 25 il sığorta stajını tamamlayarsa, yəni həmin, bundan sonraki dövrdə işləyərsə. Bəli, həmin dövrdə sadəcə olaraq burada bir məsələyə diqqət yetirmək lazımdır ki, vətəndaşlar bilməlidir ki onu. Baxmayaraq ki onun yaşa görə əmək pensiyası hüququ bu gün yaranır. Onun 25 il sığorta stajı 6 aydan sonra belə yaranarsa, 25 il tamamlanarsa həmin şəxs yaşa görə əmək pensiya hüququ həmin tarixdən qazanacaqdır. 25 il tamam olduğu tarixdən sonra qazanacaqdır. Yəni, nə vaxt tarix tamam olubsa ondan onu bəli, bəli. Ona qədər təbii ki, yaşa görə əmək, sosial müavinət almaq hüququ olur. Aydındır.